Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə xarici valyutaların manata qarşısında kəskin dəyər itirməsinin mövzusunu müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Fikrət Yusubov, xoş gəlmişsiniz Fikrət bəy. İqtisad elmləri üzrə professor, keçmiş maliyyə naziri və Rəşad Həsənov, xoş gəlmişsiniz Rəşad bəy, iqtisadçı ekspert. Fikrət müəllim, son günlər xarici valyutaların, xüsusən dolların, milli valyutamız olan manatın qarşısında dəyər itirməsini biz şahid oluruq. Nə baş verir? Milli manat tez anı bir, belə deyək də, bahalaşması nədən irəli gəlir? Doğru buyurursunuz. Əslində, bu proseslərin hamısını biz öz izləyirik, görürük və bundan öncə əks proses gedirdi və bu barədə yəqin ki, hər kəs məlumatlıdır. Bilirsiniz, bu ilin, yəni 2017-ci ilin yanvar ayının 12-sinə qədər Mərkəzi Bank valyuta satışındakı o marjanı götürənə qədər, yəni onu ləğv edib üzən məzənliyə keçməyi bəyan edənə qədər praktik olaraq banklar tərəfindən 2 ay, son 2 ayda, yəni həmən müddətə qədər, ayın 12-sinə qədər olan dövr ərzində valyuta satılmırdı. Xüsusilə dollar satışı praktik olaraq dayandırılmışdı. Hətta bəzi insanlar özlərinin müəyyən ehtiyaclarını ödəmək deyək ki, xaricdə övladə əgər təhsil alırsa və yaxud da müalicə üçün xaricə gedirsə, belə bir məqsədlər üçün dollar almaq da bir problemə çevrilmişdi. Və insanlar praktik olaraq belə zəruri, ən zəruri ehtiyaclarını ödəmək üçün bir növ qara bazarı üst tuturdular və qara bazarda da bu qiymətlər praktik olaraq qalxıb elə bir həddə gəlib çatmışdı ki, bəzən məlumatlar daxil olurdu ki, 1 dollar 2 manat və 2 manatdan da bir qədər artıq qiymətə satılan bir məqamlar da qeydə alındı. Bu, onunla bağlı idi ki, praktik olaraq bir panik bir vəziyyət əmələ gəlmişdi və insanlarda belə bir əhval-ruhiyyə formalaşmışdı ki, yaxın zamanlar içərisində manatın məzənnəsi çox aşağı düşəcəkdi və bu səbəbdən də insanlar və eyni zamanda müəssisələr əllərində olan vəsaitləri kütləvi şəkildə dollara çevirib, dollar alıb onu demək saxlamaqla məşğuldurlar. Və banklar da praktik olaraq öz valyuta rezervlərini, öz valyuta resurs ehtiyatlarını praktik olaraq istifadə etmirdilər. Belə bir şəraitdə Mərkəzi Bank axır ki, zəruri bir addım atdı və dediyim kimi, yanvar ayının, bu ilin yanvar ayının 12-sində 4%-lik marjanı, valyutanın alıq satqısındakı 4%-lik marjanı aradan götürdü. Və bu addımın atılması ilə nə baş verdi? Gəlin buna baxaq. Bu addımın atılması ilə praktik olaraq bu sahədə, yəni valyuta alqı-satqı sahəsində hər şey legallaşmış oldu. Yəni buna qədər Qarabazarda deyək ki, kimlərsə bu valyutanın alqı-satqısında müəyyən spekulyativ işlərlə məşğul olurlarsa, bu işlər aradan qalxdı. Banklar özləri həm alışın, həm satışın, valyutanın həm alışının, həm satışının demək, qiymətini özləri müəyyənləşdirdilər. Və çox təəssüflər olsun ki, bu dönəmin özündə banklarda da bir spekulyativ bir proses baş verdi. Yəni, bu spekulyativ prosesin mahiyyəti nədən ibarət oldu? Banklar, əgər yadınızdasa, 1 dollar 1 manat 60 qəpik səviyyəsində alış edib, onu 1 manat 80-85 qəpik səviyyəsində satmaqla məşğul edirlər. Yəni, haradasa o marja 4%-lik marja gəlib 4%-dən 15-16-17%-ə qədər yüksəldi. Bu indiki məqam üçün? Bəli, bu indiki məqam. Yəni, yanvar ayının 12-sində Mərkəzi Bank 4%-lik valyuta satışı və alışındakı 4%-lik marjanı götürəndən sonra bax, belə bir məqam, belə bir vəziyyət əmələ gəldi. Yəni, banklar praktik olaraq bu sahədə sərbəst oldular. Bu sərbəstliyi, bax, bizim banklarımız çox təəssüf ki, belə başa düşdülər ki, 1 dollar satanda, 1 dollar alanda 15%-ə qədər qazanc əldə eləmək mümkündür. Bu, fantastik bir rəqəmdir. Ancaq çox, bir daha təkrar edəm, çox təəssüf ki, bu baş verdi və bu proses bir müddət davam elədi. Əgər yadınızda varsa, Mərkəzi Bankın fevral ayının demək, ikisində, birində və ikisində 1 manat 1.92, 1 dollar 1 manat 92 qəpik kursu qeydə alındı 2 gün. Yəni, bu manatın həyatında ilk ən yüksək zirvə idi, onun uzuzlaşdığı ən yüksək zirvə idi. 1 manat, 1 dollar, 1 manat 92 qəpik qeydə alındı rəsmi məzənnə ilə. Bundan sonra nə baş verdi? Bundan sonra, bilirsiniz, əgər bu marja ortadan götürülənə qədər, dediyimiz kimi, 2 ay müddətində banklar valyuta satmırdılarsa,
Ve bir panik bir məqam yaranmış. Əsas marca dolların alışı ilə satışın arasında olan fərqin aradan götürülməsidir. Bəli. Amma burada dolların ümumiyyətlə kəskin şəkildə ucuzlaşmasından söhbət gedir. 1 manat 1 dollar 1 manat 92 qəpiyə olduğu halda indi təqribən ona gəlirəm. Yəni o 1 manat 70 qəpiyə civarında. O sualınızı izah etmək istəyirəm ki, nəyə görə bu baş verdi? Yəni birdən-birə az qısa zaman içərisində bahalaşma və qısa zaman içərisində yenidən ucuzlaşma. Bax, bu praktik olaraq dediyimiz bankların daha çox qazanmaq, valyuta alqı-satqısında daha çox qazanmaq hərisliyindən qaynaqlanan və ortaya çıxan rəqəmlərdir. Yəni, bu qədər qazanç mümkün deyil ki, 1 dolları satanda 15%, 16%, 17% qazanc əldə edəsən. Yaranmış vəziyyətdən çox, belə deyək də, öz maraqları nöqtəyi nəzərindən məharətlə dırnaq arasında məharətlə istifadə etməyi bacardılar. Və ucuzlaşma nəyə görə baş verir indi? Yəni, bu son günlər içərisində nəyə görə ucuzlaşma baş verir? Bunun səbəbi ondan ibarətdir ki, 2 aydan artıq bir müddət ərzində o panik dediyimiz durumda insanlar və məsələlər, o cümlədən banklar valyuta satışı ilə məşğul deyidilər. Əksinə, mümkan düşdükcə valyutanı alıb yığırdılar. Çünki manatın ətrafında elə bir ajitaj yaratmışlar ki, yaxın zamanlar içərisində 1 dollar 2 manat, 2 manat 50 qəpik, bəzi demək mütəxəssislər bəzi yazılarda hətta ondan da yuxarı qiymətlər demək göstərirdilər. Bu panik vəziyyətdə təbii ki, hər kəs valyuta alışı ilə məşğuldur və onun yığılıb saxlanması ilə məşğuldur. Bu nə qədər davam edə bilərdi, sual olunur. Yəni 2 ay bu valyuta alındı, yığıldı. Həm müəssisələrin, həm insanların ölkə ərazisində xərcləri praktik olaraq Azərbaycan manatı ilə, yəni milli valyuta nəyə keçirilir. Bu öhdəliləri yerinə yetirmək üçün əks proses başladı. Yəni manat satışına görə manata ehtiyac yarandı və manata ehtiyac yarananda bu dollarlar yenidən bazara çıxdı. Bu dollar kütləsi müxtəlif həm insanlar tərəfindən, həm banklar tərəfindən, həm müəssisələr tərəfindən bazara çıxdı. Çünki bu öhdəlilər manat da ödəmək lazımdır. Və bax, bu satışın kütləvi şəkildə bazara, demək, dolların çıxması onu qısa zaman içərisində kəskin şəkildə də ucuzlaşdıra bildi. Bu məsələnin bir tərəfidir. Digər tərəfdən də, bax, bunu mən hesab edirəm ki, bankların düşünülmüş, daha çox qazanc əldə etmək nöqtəyi nəzərindən düşünülmüş addım vardır. Ona görə bizim bank sistemində köklü, əsaslı islahatlara, biz bu arada çox yazmışıq, çox demişik, çox ciddi islahatlara ehtiyac var. Bilirsiniz, biz bankların üzünü bu şəxsi maraqlar prizmasından çıxış edib belə spekulativ məqamlarda öz işlərini görməkdən iqtisadiyyata çevirməyə bacarmalıyıq. Yəni, aparılan islahatların məğzi, aparılan islahatların son nəticəsi bax bundan ibarət olmalıdır. Təşəkkür edirəm, Fikrət bəy. Fikrət müəllim, siz necə düşünürsünüz? Və həm də eyni zamanda Fikrət müəllimin dediklərinə münasibət də bildirmək istəyirəm. Fikrət müəllimin əsas bu manatın birdən-birə dəyərlənməsi və xarici valyutanın manat qarşısında dəyər itirməsinin əsas əhalinin dollarla pul kütləsini dollarla saxlamalarında görür və bazarda manata ehtiyacın yaranmasına görə dolların tezdən bazara çıxarılması nəticəsində belə manatın dəyərə minməsini əsaslandırır. Siz bu məsələyə də münasibət və həm də Fikrət müəllimə verdiyim sual nə baş verir? Birdən-birə dolların birdən-birə bu qədər ucuzlaşması və xarici valyutanın bu qədər ucuzlaşması nədən asılıdır? Əslində, deyək ki, geniş spektrli izaha keçməmişdən qabaq bir məsələyə toxunmaq istəyərdim ki, Fikrət müəllim ən yumşaq formada deyək ki, bu məsələni izah etməyə çalışdı. Yəni, son günlər valyuta bazarlarında baş verənləri bir kəlmə ilə ifadə etməyə çalışsa, bu onu göstərir ki, baş verənlər bankların müəyyən qədər prosesdən mənfəət əldə etməsinə xidmət edir. Və sadəcə o məqamla razı deyiləm ki, məsələni təkcə banklar yəni yetişdirdi, bu vəziyyətə gətirib çıxardı. Böyük ehtimalla Azərbaycanın bank sektorunda yaranmış dərin problemlərin müəyyən qədər az da olsa kompensasiyası cəhdi olaraq Mərkəzi Bank və deyək ki, Maliyyə Naziri, hökumət hansısa formada bu prosesin özündə maraqlı oldu. Çünki banklar artıq məlumatlara görə 2016-cı ilin 1.7 milyard səviyyəsində zərərlə başa vurublar və bank sektorunda 2016-cı ildə hər 4 bankdan biri bağlanıbdır. Yəni, çox ciddi təlatümlər vardır və növbəti dövrlərdə proses dərinləşir. Bunu müəyyən qədər kompensasiya etmək qarşısına almaq cəhdi kimin qiymətləndirilə bilər.
Amma ümumiyyətlə götürdükdə faktiki olaraq hökumət prosesi kommunikasiya imkanlarından istifadə edərək idarə etmədi. Yəni baxmayaraq ki 12 yanvar Azərbaycanda tam üzən valyuta rejiminə keçidlə bağlı deyək ki, hərəkət, davranış çox ciddi panikaya səbəb olmadı və bu dövrdə hökumət həqiqətən də Mərkəzi Bank səviyyəsində və digər deyək ki, Maliyyə Bazarları Nəzarət Palatası səviyyəsində prosesi çox ustalıqla idarə etdi. Nəticədə nə baş verdi? Ciddi ajiotaj yaşanmadı bazarlarda. Belə ki, üzən valyuta rejiminə keçəndən sonra Azərbaycan manatı təbii olaraq təxminən dəyərinin 7.6% səviyyəsində itirdi və bazar iştirakçıları da bunu normal qəbul edirdi. Amma fevralın ikisində hərraslarda baş verən tam fərqli bir mənzərəni ortaya qoydu və burada cəhd deyək ki, və yaxud da ki, səyin ümumi gücünü mən o bir qəpiklik hədd səviyyəsində qiymətləndirərdim. Belə ki, fevralın ikisi hərraslarının nəticəsi olaraq manatın rəsmi məzənnəsi 1.92-dən 1.91-ə. Yəni bir qəpiklik bir deyək ki, təklif formalaşdırıldı bazarda. Valyuta bolluğu onun deyək ki, mənzərəsi yaradıldı və bundan sonrakı proseslər artıq yəni bazarlardakı ajiotajın nəticəsi olaraq bizə deyək ki, sirayət elədi. Valyuta bazarlarındakı trendə nüfuz elədi, təsir göstərdi. İnsanlar artıq yəni 2015-ci ilin dekabr ayından etibarən Mərkəzi Bankın Azərbaycan hökumətinin manatın məzənnəsi ilə davranışlarını ciddi şəkildə izləyir. Və çox təəssüflə qeyd olunması məqamından ibarətdir ki, manatın məzənnəsi ilə bağlı qərarlar və yaxud da ki, trendlər proqnozlaşdırıla biləndir qısa müddətli dövrdə. Yəni, bugünə qədər 6 deyək ki, dönüş nöqtəsi olmuşdu. Bu, deyək ki, valyutanın möhkəmlənməsi və yenidən dəyərsizləşməsi ilə bağlı. Hər birində də proses ən az 1.5 ay, yəni 6 həftə çəkmişdi. Yəni, məhz fevral ayının ikisində baş verən hadisə insanlarda bazar iştirakçılarında o qənaəti formalaşdırdı ki, artıq yəni, manatın ucuzlaşması ilə bağlı hökumət qərar qəbul etdi. Baxmayaraq ki, yanvar ayının 12-sində Azərbaycan hökuməti üzən valyuta rejiminə keçid haqqında bəyanatını deyək ki, qeyri-rəsmi formada da olsa marjanın götürülməsi ilə elan etdi və bundan qabaq da strateji yol xəritəsində, eyni zamanda Mərkəzi Bankın 2017-ci il üçün pul siyasəti ilə bağlı bəyanatında da bununla bağlı deyək, açıqlamalar verilmişdi. Amma Azərbaycanda bazar iştirakçılarının böyük əksəriyyəti bilir ki, bu mümkün deyil. Yəni, çünki tərəfin biri dövlət olduğu təqdirdə, valyutanı təklif edən tərəfin dövlət olduğu deyək ki, müddətcə burada qərar qəbul etmənin, yəni hökumətin proseslərdə iştirakçılıq səviyyəsinin nəticəsi olaraq tam üzən məzənnə rejimi mümkün olmayacaqdır. Çünki təklif edən Mərkəzi Bank və Neft Fondudur. Və məhz insanlar bu məqamı da deyək ki, qiymətləndirərək hökumətin artıq manatı möhkəmləndirmə qərarı verdiyi qənaətinə gəlir, davranışlarını ona uyğunlaşdırır. Qısa müddətli dövrdə valyuta bazarlarında ciddi təklif formalaşdı. Yəni ilk növbədə onu qeyd eləmək lazımdır ki, valyuta bazarları Azərbaycanda məhz bu kimin səbəblərdən deyək ki, kifayət qədər tələb və təklif qısa müddətli dövrdə elastikdir. Yəni ilk döngə nöqtələrdə valyutanın bahalaşması və ucuzlaşmasında çox ciddi tələb və təklif əyrilərini biz müşahidə edirik və tələb və təklifin ortaya çıxmasını müşahidə edirik. Məhz bu, panikanı sürətləndirən əsas məqamdır və bu proses baş verir. Yəni, burada sadəcə banklar məharətlə prosesdən istifadə edirlər. Onlar da hərraslarda demək olar ki, deyək ki, təklifin həcmi, tələbin həcmini kifayət qədər azaldırlar və bu informasiya da prosesləri daha da sürətləndirir. Nəticədə daha baha qiymətə yığılmış vətəndaş, biznes və yaxud da ki, başqa kiçik maliyyə qurumları tərəfindən yığılmış xarici valyuta daha ucuz qiymətə onlardan geri alınır. Və proses artıq yəni, bir həftə sonra yekunlaşdı. Çünki qeyd etdiyimiz kimi bunun fundamental əsasları yox idi. Fundamental əsaslar dedikdə, yəni neftin qiymətində ciddi bahalaşma baş verməyibdir. Bundan başqa Azərbaycanda valyuta bazarlarında təklifin həcmini artıracaq hər hansı bir xarici ticarət istiqaməti yaranmayıbdır neftdən başqa. Yəni, başqa sözlə desək, qeyri-neft ixracının həcmində kəskin artım baş verməyibdir, təbii məsələdir. Və yaxud da ki, Azərbaycana hardansa kütləvi şəkildə, borç şəklində olsa belə valyuta gəlməyibdir.
Yəni bu, bu əsaslar yoxdur, amma yəni qeyd edək ki, müvəqqəti faktorlar müəyyən qədər kömək elədi həmin dövrdəki, həm deyək ki, ümumi nəticə olaraq həm bankların davranışına, verdiyi qərara, istifadə etmək istədiyi şəraitə, həmçinin də dövlətin bu prosesdə iştirakçı deyək ki, təsir imkanlarını. Belə ki, neftin qiymətinin 55 dollar üzərində dayanması müəyyən müddətdə insanlarda müəyyən qədər fikir formalaşdırır ki, artıq Azərbaycan manatı deyək ki, 2015-ci il səviyyəsində ən azından tənzimlənə bilər, çünki qiymətlər təxminən oxşar həddədir. Yəni o səviyyəyə gedə bilər, amma iqtisadi deyək ki, göstəricilərdə kəskin fərq yaranıbdır. İnsanlar bunu nəzərə almır və eyni zamanda onu nəzərə almır ki, neft vəsaitləri birbaşa olaraq valyuta şəklində bizdə bazarlara daxil olmur. Yəni o hovuza, neft fondona daxil olur və neft fondunun artıq bazarlara təklif edəcəyi əvvəlcədən məlumdur nə qədər təklif edəcək. Bundan başqa nə baş verdi? Məsələn, yanvar ayının sonunda deyək ki, ABŞ prezidentinin ticarət üzrə səhv etmirəmsə müşaviri Navarro tərəfindən bəyanat səsləndirildi ki, Avropa ucuz avrodan istifadə edərək ABŞ bazarlarında deyək ki, öz mövqeyini möhkəmləndirir. Bu ABŞ-ın zərərinədir və deyək ki, dünya bazarlarının iştirakçılarında belə bir fikir formalaşdı ki, bundan sonra Amerika hökuməti ucuz dollar siyasəti aparacaqdır və qısa müddətli dövrdə dünya birjalarında da dolların deyək ki, məzənnəsində ucuzlaşma müşahidə edildi. Bunun ardınca isə artıq deyək ki, Fed-in qərarı gəlirdi və Fed öz qərarını sot dərəcəsinin artırılmaması istiqamətində verdi və bu iki amil də köməkləşdi valyuta bazarlarında müəyyən dövr üçün dolların dünya valyutalarına qarşı ucuzlaşmasına səbəb oldu. Bu amil də bir digər müvəqqəti köməkçi faktor olaraq kömək edirdi həmin dövrdə deyək ki, bizim bu aparılan bu deyək ki, həmin dövrdə manevr deyək ki, buna manevrə kömək edirdi. Bundan başqa nə baş verdi? Deyək ki, rəsmi rəqəmlərə bir diqqət etsək görərik ki, yanvar ayında nağd pul kütləsi yəni manat kütləsi 500-600 milyon həcmində azaldı. Bu da təsir edən faktorlardandır. Büdcə planlaması ilə bağlı məsələlər kömək elədi prosesə. Necə ki, ildə əsasən o büdcənin əsas açılış dövrü düşür hardasa mart ayının əvvəllərinə. Yəni bu dövrdə nisbətən deyək ki, proses səngiyir və bazara valyuta daxil olması, manat daxil olması azalır. Yəni bunun özünü də təsir edici faktorlardan. Yəni sizdə bu müvəqqətidir. Bəli, bu müvəqqətidir. Çünki növbəti aydan etibarən artıq yəni büdcə öz prosesi həyata keçirilməlidir. Təbii ki, Azərbaycanda bir yəni son dövrlərdə xüsusilə deyək, aktuallaşmış bir məsələ var ki, nə üçün büdcə vəsaitlərinin çox hissəsi aparılıb 4-cü rübdə xəstələnir. Amma buna baxmayaraq, artıq 2-ci və 3-cü rübdə xəstələmələrin həcmi artır. Və bir məsələ də kömək eləyir bugün prosesə. O məsələ də nədir? 2016-cı ildə ölkə prezidentinin sərəncamı ilə büdcə vəsaitlərindən hələlikdə deyək ki, idxal məqsədli məhsulların alışı üçün istifadə olunmur. Yəni bu büdcə vəsaitləri hardasa valyuta alışına yönəldilmir, zəruri olmadığı təqdirdə. Və bütün bu müvəqqəti faktorlar bu manevr imkanını yaratdı, amma nəticədə uzun sürmədi. Qeyd etdiyimiz kimi, çünki bazar iştirakçılarında çox ciddi şübhələr vardı və eyni zamanda mart ayı gəlir qabaqdan. Mart ayı bildiyimiz kimi ən müxtəlif formada Azərbaycan xalqının deyək ki, milli deyək ki, bayramı ilə əlaqədar da salsa, yəni bu formada istehlakçının nisbətən gücləndiyi bir dövrdür. İstehlak edilən məhsulların böyük bir qismi məhz xaricdən idxal olunan məhsullardır. Eyni zamanda üstəgəl biz nəzərə alsaq ki, deməli hazırda xarici valyuta bazarlarında da dolların möhkəmlənməsi trendi başlayıbdır. Çünki bu günlərdə Fed başqanının çıxışından məlum oldu ki, 2019-cu ilə qədər 3%-lik limitə faiz dərəcəsinə çatma hədəfdir. Və bu istiqamətdə gedəcək və eyni zamanda xüsusilə də bir neçə gün bundan əvvəl deyək ki, Senat qarşısında Janet Yellenin çıxışından məlum oldu ki, heç də yəni gözlənildiyi kimi yeni prezident Donald Trump-ın proseslərə müdaxiləsi o qədər asan olmayacaqdır. Yəni ucuz pul siyasəti və yaxud da ki, digəri. Yəni bütövlükdə götürəndə bunlar yenidən artıq trendi əks istiqamətə dəyişməyə kifayət edir. Bu proses başlayıbdır. İtirən yenə də valyuta bazarının iştirakçıları olacaq. Ümumiyyətlə dolların ucuzlaşmasında həm də qlobal amilin çox cüzi təsirləri vardır. Çox cüzi təsirləri var, hər iki ekspert qeyd elədi ki, yəni bu problem belə deyək də, manatın bahalaşmasında banklarda müəyyən qədər
rolun qeyd elədiniz. Siz Fişət bəy daha çox və Rəşad bəy biraz nisbətən. Hər küsədə belə bir sual ünvanlamaq istəyirəm. Fişət bəy, ilk öncə xahiş edirəm siz cavablandırın. Nə baş verir? Həqiqətən siz düşünürsünüzmü Azərbaycanda bank sektoru tam müstəqil və sərbəst, yəni pul siyasətini və həyata keçirə bilər? Yəni bank sektoru tam sərbəstdir. Pul kredit siyasətini ümumiyyətlə bizdə qanunla Mərkəzi Bank müəyyənləşdirir və bu pul kredit siyasətinə uyğun olaraq hər şey. Yox, mən həm də bankların qeyri-rəsmi olaraq əllərdə olunması, monopoliya şəraitin və s. bunları da nəzərdə tuturam. Bunların bu şəkildə, bax bu proseslərin bu şəkildə baş verməsi, yəni qısa bir zaman kəsiyində manatın kəskin şəkildə ucuzlaşması və sonradan kəskin şəkildə geriyə bağlanması haqqında biz danışdıq. Mən də dedim, Rəşad bəy də fikirlərini bildirdi bununla bağlı. Burada spekulyativ məqamların olduğunu biz vurguladıq. Bizim bank sektoru çox təəssüflər olsun ki, daha ucuz qazanç, daha asan qazanç əldə etmək. Məsələn, deyək ki, iqtisadiyyata yatırımlar eləmək, kreditlər verib oradan daha faydalanmaq, o verilən kreditlərdən mənfəət götürmək, bu uzun bir prosesdir, bu məsuliyyətli bir prosesdir. Burada çox ciddi monitorinqlər aparılmalıdır, burada o layihələr əsaslandırılmış şəkildə bank bunu qəbul etməlidir, inanmalıdır ki, bu layihə doğrudan da mən bu layihəyə pul bıraxıramsa, kredit bıraxıramsa, bu layihə özünü doğrulacaq. Yəni, burada işlər çoxdur, ancaq bu işlər görülməli işdir. Dünya bank sistemində bu bir nömrəli məsələdir. Ancaq çox təəssüflər olsun ki, bu ikinci məsələ, deyək ki, valyuta alqı-satqısı kimi məsələlər daha tez qazanç gətirən və yaxud da ki, qısa müddətli istehlak kreditləri yüksək faizlərlə insanlara, xüsusilə də valyutada verilən kreditlər bilirsiniz, nə qədər problemlər yaşadır bugün də insanlarımıza. Bax, belə yollarla, daha asan yollarla qazanç əldə etmək çox təəssüflər olsun ki, bizim bank sektorunun bugün fəaliyyətində prioritetə çevrilibdir. Bax, bu vəziyyətin özü də son dönəmdə demək həm kəskin bağlaşma və həm əks prosesin getməsi. Rəşad bəy məqamları izah elədi, həm daxili demək faktorları, həm xarici faktorları izah elədi. Mən bir şey əlavə eləmək istəyirdim, siz bilirsiniz, demək neft fondunun büdcəsi təsdiq edilərkən cənab prezidentin verdiyi sərəncamda 7.5 milyard manat fonddan birbaşa məhz makroiqtisadi sabitliyi yaratmaq və manatın sabitliyini təmin etmək nöqtəyi nəzərindən birbaşa demək Mərkəzi Banka ayrılıbdır. Bu amilin də özünün kifayət qədər rolu var. Bunu da danmaq olmaz. O digər tərəfdən ABŞ-da gözləntilər vardı bu yaxınlarda. Demək Federal İqtisadiyyat Sisteminin bir toplantısı oldu. Hər kəs gözləyirdi ki, orada nəyisə bir addım atılacaq. Düzdür. Gözlənti vardı da, ancaq bir o qədər inandırıcı deyildi ki, çünki dekabr ayında bu artım baş vermişdi. Ancaq bu səslənirdi, fikirlər səslənirdi. Bilirsiniz, hansı fonda bu fikirlər səslənirdi? Bu fikirlər o fonda səslənirdi ki, Amerika Birləşmiş Ştatlarının yeni administrasiyası, yeni prezidenti təyin olunubdu, yəni seçilibdi və bu prezident hansı addımlar atacaqdı, hansı iqtisadi siyasəti sərgiləyəcəkdi, bu ətrafda hələ hər şey tam dəqiq deyil. Və bu baxımdan orada nə qərarın qəbul ediləcəyi biraz şübhəli idi. Ola bilsin ki, bir daha da artım haqqında bir qərar qəbul ediləcəkdi. Bax, bu qərar qəbul edilmədi. Qərar qəbul edilmədi və təbii ki, bunun psixoloji bir təsiri bütün demək, dünyanın maliyyə bazarına o müstəvidə öz təsirini oynamış oldu. Digər tərəfdən Rəşad bəy burada yaxşı dedi. 19-cu ilə qədər Amerika Birləşmiş Ştatları hədəfləyibdir. Yəni, bugün 0.75% uçot dərəcəsi olan dolların 3%-ə qədər bağlanması gözlənilir. Bu hədəf götürülübdir və buna gediləcək. Bilirsiniz, Trump-ın son günlərdə verdiyi bəyanatlardan birində bir maraqlı bir məqamı mən diqqətimi çəkdi. Çindən idxal olunan məhsullara 45-46% demək əlavə vergilər tətbiq etmək, yəni onu bağlandırmaq nöqtəyi nəzərindən ki, o Amerika bazarında sərfəli olmasın. Yəni həmin o idxal Amerika bazarında sərfəli olmasın. Addımlarını atmaq və Çinlə bağlı onun bəyanatları çox ciddi bəyanatları səslənibdir. Bilirsiniz, bugün beynəlxalq aləmdə baş verən prosesləri təcrid eləmək olmaz bizdə baş verən proseslərdən. Biz, mən həmişə deyirəm, biz nə qədər kiçik bir ölkə olsaq da, deyək ki, o iqtisadi cəhətdən qüdrətli inkişaf eləmiş ölkələrdən bir müstəvidə, bir tərəzidə olmasaq da belə, ancaq bu dünya iqtisadi müstəvisinin, dünya maliyyə müstəvisinin bir parçasıyıq. O proseslərin bizdən yan keçməsi mümkün deyil, təsir edir. Baxın, bugün ABŞ
Çinlə bağlı atacağı addımlar, xüsusilə yuanın demək ki, məzənnəsinin zəifləməsi və bu yöndə heç olmasa maliyyə müstəvisində Çində gedən proseslərin qarşısının alınması. Biz sizinlə bir qədər söhbətlər etdik, bu rəqəmləri mən səsləndirdim. Son 3 il ərzində Çinin daxili bazarında istehlak elədiyi tək simint ABŞ-ın 20-ci əsrdə 100 il ərzində istehsal elədiyi simintdən çoxdur. Yəni, baxın, görün, bunlar bu dəfələrlərdir. 10 dəfələrlə artıq sürətlə, böyük sürətlə inkişafdan söhbət gedir. 20-ci ilə qədər Çində 1500 böyük nəhəng müxtəlif şəhərlərdə hava limanının tikintisi gözlənilir. Çox rəqəmlər sadalanmaq olar. Dünyada istehsal olunan metalın 3-dən biri Çin bazarında, Çin daxili bazarında istehlak olunur. Yəni, təşəkkür edirəm. Bu nəhəng böyük bir vüsətlə gedən inkişafın qarşısını hər hansı bir formada almaq məqsədləri qoyulur. Bu da eyni zamanda siyasi motivlər var, siz bilirsiniz. 20-ci ildə bütün göstəricilərdən Çin hər kəs üstələyəcəkdir. Çox rəqəmlər demək olar. Bax, bir elektron ticarətlə bağlı bir şey deyim sizə. 11-ci ildə 83-85 milyard cəmisi Çində elektron ticarətlə alqı-satqı olubdur. Amerika Birləşmiş Ştatlarında bu rəqəm 250 milyard olubdur. 14-cü ildə Çin artıq Amerika Birləşmiş Ştatlarını keçirdi. 20-ci ildə bu rəqəm necə olacaqdır? Amerika Birləşmiş Ştatları, Almanya, demək ki, Fransa, İngiltərə və Yaponiya 5 qüdrətli dövlətin elektron ticarətindən Çin daha çox olacaqdır. Yəni bu 5 dövlətin elektron ticarəti hardasa 800 milyard olacaqsa, Çinin elektron ticarəti 1 trilyon 800 milyard olacaqdır. Baxın inkişafın sürətinə. Yəni bu inkişafın sürətinin qarşısına nələrisə çıxartmaq istəyəcəklər. O cümlədən maliyyə müstəvisində müəyyən bir məqamları bu məqamları burada xüsusi qeyd etmək lazımdır. Bax, bu səbəbdən də dolların bağlanması ilə bağlı götürülən kurs yəqin ki, də davam etdiriləcək, heç şübhəsiz davam etdiriləcəkdir. Və onun bizə təsirsiz ötüşəcəyini desək, yanılarıq, təsiri olacaqdır. Ancaq bizdə gərək ki, biz qeyri-neft sektorundan ixracımızın həcmini artıraq. Götürülən islahatlar, qəbul olunan qərarlar, yol xəritəsi və yol xəritəsinə uyğun atılan addımlar, qəbul edilmiş qərarlar, onlarla qərarlar qəbul olunubdur. Bunların heç biri işləyə deyil. İşləyənlər də var, ancaq bunların daha sürətlə işləməsi, daha çevik işləməsi lazımdır ki, biz yaxın 1-2 il içərisində o qeyri-neft sektorunun, real inkişafını bir ortalığa qoya bilək. Sizə ölkədə iqtisadi islahatlar aparmadan bunlar işləyə vəziyyəti gətirmək mümkün olacaq? Təbii ki, o elə iqtisadi islahatlar aparmaq həmən o qərarların icrasıdır, qəbul olunan qərarların icrasıdır. Təşəkkür edirəm. Siz necə düşünürsünüz? Azərbaycanda bank sektoru həqiqətən mi müstəqildir? Özləri istədiyi formada ucuzlaşdırıb, bahalaşdıra bilirlər manatı. Yox, mən düşünürəm ki, hələlikdə bank sektoru üzərində administrativ təhsil imkanları kifayət qədər yüksəkdir. Və eyni zamanda nəzərə almaq lazımdır ki, Azərbaycanda bank sektoru ümumiyyətlə liberal deyil və bir çox hallarda himayədarlıq prinsipi ilə idarə olunur. Və bundan başqa Mərkəzi Bankın Maliyyə Bazarlarına Nəzarət Palatasının banklara hansısa formada tövsiyə vermə imkanları kifayət qədər üstün qiymətləndirilir. Bir məsələyə toxunmaq istəyirəm. Ümumiyyətlə, yaranmış şəraitdə bir çox hallarda günah təbii ki, bankların üzərinə qoyulur. Çünki faktiki olaraq, yəni adətən bu yaranmış situasiyadan daha çox kim gəlirlidir prinsipi tətbiq olunur və günah da onun üzərinə qoyulur. Mən düşünürəm ki, banklar yaranmış situasiyadan istifadə edə bilər. Yəni, biz hansısa formada bankları günahlandırmaqda əslində çətinlik çəkirik. O baxımdan ki, heç bir halda iqtisadi subyekt insaflı deyil. İqtisadi subyekt öz maraqlarını güdür. İqtisadi subyekt yaranmış situasiyadan daha çox maksimum gəlir əldə etməyə çalışır. O cümlədən də Azərbaycan bankları çoxu kommersiya banklardır, özəl banklardır və bunların öz maraqları vardır. Eyni zamanda ötən 2 ildə ən çox zərər görmüş, ziyan çəkmiş sektordur. Yaranmış şəraitdə maksimum istifadə etməyə çalışacaqdır. Bağlananların əksəriyyəti kommersiya və özəl banklardır. Məsələ ondadır ki, biz bankların belə bir spekulyativ davranışları həyata keçirə bilməsi üçün şərait yaratmamalıyıq. Yəni, rəqabətli bank sektoru formalaşdırmalıyıq. Bizim bank sektorumuz nə üçün ən çox zərər çəkən sektorlardandır? Hətta ölkə başçısının yəni birbaşa olaraq iradə ilə bu bildirildi, fikri ilə bildirildi ki, bank sektoru həqiqətən də yəni, Azərbaycan iqtisadiyyatı üçün bir qara yara kimi ortaya çıxdı.
Amma yəni bunu biz formalaşdırdıq. Biz bu günə qədər bank sektorunda beynəlxalq maliyyə institutlarının iştirakçılığını təmin etsəydik, böyük bankların iştirakçılığını təmin etsəydik, o yeni maliyyə məhsullarının ölkəyə daxil olmasına şərait yaratsaydı, bu zaman Azərbaycanın bank sektoru həm böhran nəticəsində ölkəyə bu qədər ziyan vurmayacaqdır. Həmçinin də manatın məzənnəsi üçün yaranan o kiçik şanslarda bu qədər ciddi şəkildə spekulyativ alış-satışlara tələb təklif formalaşdıraraq vəziyyətdən yararlanmağa cəhd göstərməyəcək. Yəni hökumətin müdaxiləsi problemləri yaradan səbəb. Bəli, biz bunu da düşünürəm ki, o strateji yol xəritələrindən biri də məhz maliyyə sektorunda islahatların həyata keçirilməsi ilə bağlıdır və bu artıq yəni orada bir sıra addımların həyata keçirilməsi nəzərdə tutulur və artıq yəni baş verən proseslərdən nəticə olaraq növbəti dövrlərdə Azərbaycan hökuməti mümkün qədər bu istiqamətdə səmimi islahatı həyata keçirməkdə maraqlı olacaq. Çünki ən çox zərəri məhz Azərbaycan hökuməti bank sektorundan gördü. Yəni bu baxımdan da gələcəkdə sektorun inkişaf etdirilməsi daha uyğundur. Nəinki biz onları yaranmış. Çünki onda biz liberal iqtisadiyyatdan artıq söhbət etmirik. Yəni bank şərait yaranır və bank vəziyyətdən yararlanır. Bank alır, satır, marja götürülür. Marjanın götürülməsi məhz ona dəlalət edirdi ki, biz onsuz da, yəni kiməsə sübut edə bilmirik ki, bizim valyutamız üzən məzənnə rejimində formalaşır. Heç olmasa marjanı götürək. Çünki üzən valyuta rejimində marjadan söhbət gedə bilməz. Marjanı götürək. İndi gör nə qədər çətin vəziyyət yaranıb ki, yerli iqtisadçıların böyük əksəriyyəti yenidən marjanın geri qaytarılması dəstəkləyir. Halbuki zamanında əksini. Çünki bir çox hallarda əslində təbii iqtisadi mühit olmayanda və yaxud iqtisadiyyat liberal olmayanda və yaxud da ki, deyək ki, qanunlar mükəmməl olmayanda, tənzimləyici, idarə edici qanunlar mükəmməl olmayanda yan təsirlər ortaya çıxır. Və marjanında yan təsiri belə ortaya çıxdı ki, banklar 1.60-a aldı dolları, satdı 1.85-ə. Yəni marjanı 25 qətiyə qədər və yaxud da 25 qətiyə qədər. Təşəkkür edirəm, Məsəd bəy. Mən xahiş edirəm, bir neçə vacib məqamlara mən toxunmaq istəyirəm və suallarımız var bir neçə. Ona görə xahiş edirəm, cavabları biraz qısa eləyək. Və mən belə bir paradoks yaranıb sanki. Yəni 21 dekabr və 21 fevral devalvasiyalarından sonra hökumətin kifayət qədər, yəni çox böyük və fantastik bir rəqəmlər, yəni manatın dəyərdə saxlamasına pul ayırdı. Amma siz də özünüz etiraf edirsiniz ki, yanvarın 12-sindən sonra hökumət manatı öz başına buraxdı və ondan sonra əslində nəinki manat ucuzlaşmadı, hətta bahalaşdı. Və bu paradoksu necə qiymətləndirirsiniz? Biz bu barədə fikirlərimizi demişik. Mən bir qədər Rəşid bəyin fikirlərindən davamı olaraq, çünki bu bank sektorundakı problemlər çox ciddi problemlərdir. Bunlar bugünün problemləri deyil, bunların kökü bir neçə illər, böyük neft pulları gələndən sonra qoyulub bu vəziyyətə gəldi, çıxdı bu. Digər tərəfdən, ölkə başçısının bir neçə toplantılarda, bir neçə müşavirələrdə, hələ bir neçə il bundan qabaq bankları iqtisadiyyata üz tutmağa səsləməsi. Yəni, bu elə-belə bir şey deyildi. Bilirsiniz, bank kimlərinsə qısa, bankın tərifi var, bankın açıqlaması var. Bank sizin, mənim, müəssisənin sərbəst vəsaitlərini cəlb edib, ehtiyacı olanlara verib bu yolla pul qazanmalıdır. Yəni, bankın fəaliyyət Fəlsəfəsi bundan ibarətdir. Bugün bizim banklar praktik olaraq o ehtiyacı olanların harada demək ehtiyacı olan o məqamları tuturlar ki, oradan daha çox qazanc əldə edə bilərlər. 30-35%, bəzən 40% çatan istehlak kreditləri qısa müddətli. Və digər tərəfdən bax bu dediyimiz xoşa gəlməz valyut alqı satqısındakı marja qazancı və s. Siz bu günləri biz böyük hədəflər qarşıya qoymuşam. Əslində özü yol xəritəsi qəbul etmişik. Bankın əgər bu addımı bank atırsa, bura möhtəkirlik deyirlər və hüquq baxımından da bu bank cinayət məsuliyyətinə cəlb olunmalı. Adı möhtəkirlik indi cinayət məsuliyyətini etmək üçün, ortalığa çıxartmaq üçün gərək bir əsas ola. Marjanı biz açıb buraxmışıq. Hüquqi əsası yoxdur, o sərbəstdir. Ancaq o sərbəstlikdən bu qaydada istifadə edir. Bilirsiniz, bu günləri biz strateji yol xəritəsi qəbul etmişik. Orada bütün neft sektorda daxil, bütün digər sektorların hamısının inkişaf perspektivləri qoyulubdur. Bura təxminən 200 milyarda qədər vəsait yatırılmalıdır müəyyən bir dövr ərzində.
Bunu dövlət hamısını dövlət yatırır. 370 milyard, 375 milyard təqribən. Hər nə qədər olsun, 100 milyard olsun, 200 milyard olsun. Amma büdcənin yerdə vəziyyətinə baxanda... Bunu dövlət öz büdcəsindən yatırmalı deyil. Burada bankların rolu aparıcı olmalıdır. Bankların rolu çox önəmli olmalıdır. Yəni, bank sektoru burada sözünü deməlidir. Ona görə cənab prezident bir neçə il bundan qabaq başlayaraq onları iqtisadiyyata üz tutmağa çağırdı. Təşəkkür edirəm. Ona görə, bank sektorunun reformasına çox ciddi ehtiyac var. Rəcəb, siz necə düşünürsünüz? Hökumətin manatın dəyərdə saxlamasında, müdaxiləsində manat ucuzlaşdı və onu sərbəst buraxanda manat bahalaşdı. Burada bir paradoks yarandı. Bunu necə izah edirsiniz? Biz artıq bununla bağlı qeyd etdik ki, yəni son baş verən xüsusilə spekulyasiyadır. Yəni burada ciddi heç bir əsası yoxdur. Qısa müddətli bir dalğa idi və artıq yəni proses yenidən normal məcrasına daxil olur. Fundamental əsaslar dəyişməyincə, deyək ki, biz manatın möhkəmlənməsini müşahidə etməyəcəyik. Eyni zamanda manat hələlik də tam real məzənnəsini də tapmayacaq bazarda. Amma yəni görsənən odur ki, biz bununla bağlı əvvəlcədən də deyək ki, fikirlərimizi istimalləşdirmişdik ki, manat hələlikdə 2 manatlıq psixoloji həddi, yəni 1 ABŞ dolları 2 manatlıq psixoloji həddi keçmək deyək ki, gücündə deyil, təzyiqlər o gücdə deyil. Amma ilin ikinci yarısında təzyiqlər artacaqdır, xüsusilə də müəyyən öhdəliklərin yerinə yetirilməsi ilə bağlı və bunun qarşısını almaq mümkün olmayacaqdır. Sadəcə məsələ ondan ibarətdir ki, əvvəlki dövrlərdə fərqli olaraq 2008-dən xüsusilə fərqli olaraq bu dəfə hökumət deyək ki, neftin qiymətinin bu qədər uzun müddətdə aşağı səviyyədə qalacağını proqnozlaşdıra bilmədi. Məhz 2014-cü ilin sonundan başlayaraq 2015-ci ilin dekabrına qədər kütləvi şəkildə valyutanın bu məqsədlə sərf edilməsində də məqsəd, yəni proses yekunlaşacaq deyə hər günü gözləmək idi. Baş tutmadı və 21 dekabrda bu addım atıldı və 2016-cı ildə isə ciddi vəsait sərf etməyibdi. Yəni dövlət neft fondu öz öhdəliklərinin qarşısında təbii ki, biraz cüzi bir 2 milyard manata yaxın əlavə orada manat depoziti vəsaiti yarandı ki, onu yerləşdirir Mərkəzi Banka, onu da böyük ehtimalla bu il sərf edəcəkdir. Yəni Mərkəzi Bank səviyyəsində isə demək olar ki, 2016-cı ilə ərzində cəmi 4 dəfə ya 3 dəfə valyuta bazarlarında iştirakçılıq olubdu 100 milyon dollar səviyyəsində, sonra da onu geri çəkib xırda formada. Yəni hazırda proses tamamilə deyək ki, təbii məcrasına istiqamətlənir. Sadəcə bu kimi deyək ki, davranışlar ümumiyyətlə biz əgər yəni normal liberal iqtisadiyyatdan söhbət ediriksə, əslində spekulyasiyanın özü də liberal iqtisadiyyatın bir predmetidir və bunu gözləməliyik. Bunlar baş verəcəkdir. İqtisadi subyektlər buna hazır olmalıdır və əhali daha çox yəni ilk dövrlərdə panikaya qapılmamalıdır. Çünki əgər biz üzən valyuta rejimindən söhbət edirsə, bu dalğalar hər zaman müşahidə olunacaqdır. Necə ki, qonşu Türkiyədə, deyək ki, biz hələ keçmiş SSR ölkələrini saymıram, çünki onlar bizə bənzər iqtisadiyyatlardır. Avropanın özündə, yəni ay ərzində 3 dəfədir artıq istiqamətini dəyişir, yəni ucuzlaşır, bahalaşır. Buna da xalq alışmalıdır. Qısa müddətli, deyək ki, panikada ciddi işçilərlə üzləşirlər. Yəni indiki dövrdə də nəzərə alsaq ki, əhalinin gəlirləri kifayət qədər azdır. Yəni belə işçilərlə öz vəsaitlərini, qazanclarını belə bir davranışlara qurban verməsinlər. Təşəkkür edirəm. Vaxtımız sona çatır və mən həm yekun olaraq, həm də ki, son sual olaraq xahiş edirəm, vaxtı nəzərə alıb qısa cavab verin. Bu belə deyək də, məzənnənin sürüşkən olmasından daha çox kimlər ziyan çəkəcək? Burada əhali, yoxsa kiçik sahibkarlar və dövlət? Bütün hallar üçün o panikəyə getmək lazım deyil. Yəni Rəşad bəy çox son fikirləri çox doğru söylədi ki, yəni burada reallıqlar ondan ibarətdir ki, hələ ki manatın məzənnəsi bir müddət sabit qala biləcəkdir. Digər tərəfdən bir rəqəm deyim sizə, 7.5 milyard manat bayaq dediyimiz neft fondundan Mərkəzi Banka vəsaitinin açılması o deməkdir ki, aylıq olaraq neft fondu tərəfindən hər rəşlarda satılan valyutanın həcmi orta hesablarda 45-50% artacaqdır təxminən, yəni bu ildə. Fikir bəy, manatın dəyərinin saxlanması üçün istehsal və ixracat olmalıdır. Azərbaycanda da istehsal və ixracat demək olar ki, yox səviyyəsindədir. Biz islahatları indi artıq hədəfləmişik, proqramları qəbul etmişik, ancaq bunlar bir ilin içərisində ya yarım ilin içərisində bizə nəticələr gətirəcək desək, yanılmış olaraq, özümüzü aldatmayaq.
Sizcə bu proqramların özləri də bir gözdən pərdə açma kimi bir şeydir? Xeyr, xeyr. Bu yol xəritəsinin həyata keçirməsi üçün 275 milyard vəsait, amma ölkə büdcəsi 15-16 milyard bundan... Hissə-hissə yatırılmalıdır, cəlb edilən vəsaitlər olacaqdır. Niyə görə biz 10 il içərisində praktik olaraq 200 milyarda qədər vəsait yatırmışıq iqtisadiyyatımıza? Nəticə? Yəni, nəticə bütün qurulan infrastruktura, bütün qurulan böyük layihələr bu qədər... Ən azı istehsal və ixracat ortada olmalıydı. Yəni istehsal ixracat üçün də birinci növbədə baz olmalıdır. Baz olmasa siz gedib düzün ortasında... Bəs o qədər pulu niyə yatırdırırız biz iqtisadiyyat? Bu kommunikasiyalar yaradılmalıydı. İşıq, qaz, su, yol olmayan yerdə heç bir iş adamı gətirib ora vəsait yatırmaz. Başqa bir şey... Özür istəyirəm, harca 5 il bundan əvvəl xarici investorlar daha Azərbaycana axın edirdi, nəinki indi? Amma bu əksi olmalıydı axı. Mən belə deməzdim. İndi burada bilirsiniz, manatın məzənnəsi ətrafında baş verən proseslərin özünün də mənfi təsiri var. Çünki bilirsiniz, siz investorsunuz, ya mən investoram. Bir ölkəyə əgər yatırım etmək istəyirəmsə, o ölkənin valyutasında baş olacaqdır, baş verəcəkdir proseslər. Manat sabitləşməyincə, o ölkənin milli valyutası sabitləşməyincə mən oraya yatırım etməkdə çəkinəcəm. Ona görə bugün bütün işlər hamısı yönəldilibdir ki, manat sabitləşsin. O 7.5 milyard manatın vəsaitin ayrılması da bu məqsədə xidmət edir ki, o mühit sabitləşsin ki, investor gəlib rahat vəsaitini yatıra bilsin. Bax, budur. Təşəkkür edirəm. Rəcəb, siz necə düşünürsünüz? Həm də ki, burada bir məsələ var. Ölkəyə idxal olunan bütün formada pul vəsaitinin qarşısı kəskin şəkildə alınır. Və həm də bu sualla bağlı. Sizin fikirləriniz yekun olaraq nədən ibarətdir? Yəni, mən əslində o sualın son hissəsini başa düşə bilmədim. Yəni, siz son sizdəki o çəkilişlə bağlı deyirsiniz, yoxsa ölkəyə idxal olunan pul deyəndə... Yox, əslində, biz sual bundan ibarətdir ki, bu qədər manatın məzənnəsinin sürüşkən olması, bu nə qədər belə davam edə bilər və... Yəni, bir məsələ, məsələni insanlar nəzərə almalıdır ki, nə qədər ki... Və həm də fikirət məlum əlavə elədik ki, biz yatırımlar yatırırıq və nisbin olmaq lazımdır. Ancaq ölkə bu dəqiqə bu günlərdə idxal olunan bütün hallarda pul vəsaitinin qarşısı alınır. Yəni, investorlar, ölkə ümumiyyətlə xarici investorların gəlməsi üçün problem yaradır. Mən belə deyərdim, yəni xarici investisiya üçün bugün mümbit şərait yoxdur. Yəni, bunu bu şəkildə ifadə edərdim. Çünki bugünə qədər bir çox hallarda məmurların davranışları, dövlətin biznesə, özəl sektora müdaxiləsi və eyni zamanda bunun nəticəsində ortaya çıxmış, bir çox hallarda istimailəşdirilmiş məsələlər və Azərbaycanda xüsusilə də məhkəmə sisteminə inamsızlıq və məhkəmələrin müstəqil ola bilməməsi bugünə qədər Bugünə qədər bizim bu qədər, yəni 200 milyarda qədər vəsait sərf etsək də rəqabətli iqtisadi mühit formalaşdıra bilməməyimiz xarici investisiyanın Azərbaycana axını üçün əsas əngəllərdən biridir. İlk növbədə biz qeyd edilən strateji yol xəritələrinin də icrasını təmin edə bilməyimiz üçün ölkənin reputasiyasının üzərində çox ciddi şəkildə işləməliyik. Yəni, birbaşa olaraq məmurun biznesə müdaxiləsi tamamilə aradan qalxmalıdır. Son dövrlərdə bir sıra atılan addımlar məhz bu istiqamətdə ümid verici bir aura formalaşdırır. Xüsusilə də bu nazirliklərin birləşdirilməsi və oliqarxların müəyyən qədər neytrallaşdırılması, ya idarə etmədən və yaxud da ki, biznesdən uzaqlaşdırılması ilə bağlı məsələlər. Ümid edirəm ki, növbəti dövrlərdə, yəni ötən dövrdə baş verən, yəni 2014-2016-cı ildə baş verənlər həqiqətən də Azərbaycan hökuməti üçün Yəni, gözlənilməz idi və eyni zamanda bir, deyək ki, çox fəlakətli bir prosesləridir və ümid eləyək ki, hökumət bütün bunlardan nəticə çıxardacaq və bundan sonraki islahat planlarında və onun icrasında səmimi olacaqdır. Strateji yol xəritəsinin müsbət tərəflərindən biri ondan ibarətdir ki, yol xəritəsində konkret olaraq görüləcək, atılacaq addımlar üçün müddətlər müəyyən olunub. Yəni, 2017-ci ildə Azərbaycan keçməlidə üzrən valyuta sisteminə. Nəticə 2017-ci ilin dekabrın 31-də biz bunu soruşa bilirik. Keçdikmi, keçmədikmi, niyə keçmədik? Hansı qurumlar yaradılacaqdır? Biz bunu soruşa bilirik. Bunun özü bugünə qədər qəbul olunmuş dövlət proqramlarından fərqli olaraq müsbət məqamlardan biridir ki, məhz hökumətin özü tərəfindən də dəstəklənərək, istimai tərəfindən də və bəzi hallarda beynəlxalq qurumlar tərəfindən də dəstəklənərək qəbul olunmuş bu strateji yol xəritələrinin icrasına kənar, ictimai nəzarət mümkün olsun və bəzi hallarda da tələb mümkün olsun. Və əgər bütün bunları birləşdirə bilsək, biz qısa müddətli deyil,
uzun müddətli dövrdə Azərbaycan iqtisadiyyatının resurs deyək ki, o lənətindən xilas edib və manatın da məzənnəsinin ucuzlaşmasını o dövrə qədər biz həzm edə bilməliyik. Bunlar yəni, bu proses çəkəcəkdir. Yəni bu bəzi hallarda, yəni mənim fikrim şəklində yayılıbdır mətbuatda ki, 1 manat 1 ABŞ dolları 3 manat 50 qəpik olacaqdır. Əslində bu biraz mətbuat tərəfindən düzgün yönləndirilməmiş məlumatdır. Çünki sual ona uyğundur ki, manat nə qədər ucuzlaşa bilər? Cavab da ondan ibarətdir ki, nə qədər ki Azərbaycanın qeyri-neft sektoru ixrac gücü cəmi 6-5% olacaqdır, 1 milyard səviyyəsində olacaqdırsa, nə qədər ki neftin qiyməti 55 dollar ətrafında olacaqdırsa, o müddətdə də manatın ucuzlaşması davam edəcəkdir. Bu 2018-ci ildə manatı 1 ABŞ dollarının 3 manat olmasına gətirib çıxara bilər. 2019-cu ildə 3 manat 50 qəpik səviyyəsinə qaldıra bilər. Yəni bu proses dərinləşdikcə gedə bilər. Müddət keçdikcə manat dəyərini itirməkdə davam edəcəkdir. Çünki ölkə daxil olan valyuta ilə çıxan valyuta və yaxud da ki tədiyə balansının kəsrini kompensasiya etmək mümkün olmayacaqdır. Məsələ budur. Yəni biz artıq iqtisadiyyatımızı rəqabətli edə bilən günə qədər manatın ucuzlaşmasını yəni həzm edə bilməliyik, qəbul etməliyik. İnsanlar da, biznesdə, maliyyə institutları da, maliyyə bazarlarının digər stakeholderləri də öz davranışlarını bu istiqamətdə qurmalıdır. Təşəkkür edirəm mən hər iki qonağa. Çox sağ olun, gəldiniz və müzakirələrə qoşuldunuz. Biz manatın kəskin şəkildə bahalaşmasının mövzusunu müzakirə etdik. Burada isə vaxtımız sona çatdı. Təşəkkür edirəm, çox sağ olun.